Salamlayıram vətənlərin hər birinizi salamlayıram. Allah sizi var eləsin. Allah sizi bəxudar eləsin. Mən siyasi bloger Qabil Türkoğlu sizlərlə canlı yayındayım. Dəyərli həm vətənlərim, dəyərli soydaşlarım kameranı da düzəltdi. Biraz oturum stolun üçüncü düşməsin efirə. Hər neysə Allah sizi var eləsin. Allah sizi bəxudar eləsin. Bu efirimizdə Ukrayna xəbərlərlə danışacağız. Son dəqiqə Ukrayna məlumatlarını sizə verəcəm. Bu efirimizdə bunun dalayacaq əzəm vətənlərin bunun dalınacaq deməli başqa xəbərlərimiz, başqa efirlərimiz var. Çox gözəl xəbərlər gəldi artıq Ukraynadan. Gözəl, gözəl, gözəl xəbərlər gəldi Ukraynadan. Artıq azad olunmuş bölgələr var, rayonlar var artıq azad olunmuş. Çox şad olduq biz. İndi onları sizə çatdıracağım və bir əsas məsələ bax bu elə-belə bir şey deyil. Məsələn biz deyir ya müxalifət birləşmir. Ay nə bilim İlham Əliyevin cib müxalifəti də var. Cibi qoyaq qırağa, cibi uğraşları qoyaq qırağa. Amma bəzi müxalifət var, ikili oynayırlar. Amma xalqa tərəfdir, namuslu şərəfləri var, başda durur. Amma başqa çarə yoxdur. Ya şantaj, ya montaj, ya deməli təhdiddən, deməli nə edirlər? Ya təhdiddən onları bir balaca çərçivə içinə sala biliblər. Amma lazım olan düymə basılanda hamısı birləşirlər. Hamısı birləşəcəklər. Narazıçılığa bir əsas yoxdur. Artıq bilmirəm Amerikanın istəyidir yoxsa mən elə ki Amerika belə şey istəməz. Rusiyada artıq müxalifət qərar verib birləşməyə və Putini devirməyə. Birləşməyə və Putini devirməyə qərar verib. Artıq Rusiyada mitinglərin silsilə mitinglərin biz şahid olacaq. Amma mən elə gəlir ki, mitinglər tək Moskvada Putin devrilsin olmayacaq. Onun yanaşı, o başlayan kimi, start verən kimi, məsələn, başqa respublikalarda azadlıq üçün mitingə çıxacaqlar aydın məsələdir. Artıq kifayət qədər ölkə sarsılıbdır. Və bizə Azərbaycanda vəziyyət necə edir? Əlbəttə ki, Azərbaycanda Heydər Əliyevin gəlməsində İngilis də maraqlı idi, Amerika da maraqlı idi. Əlbəttə ki, əsasən Rusiya maraqlı idi ki, Heydər Əliyev gəlsin. Əlbəttə ki, Heydər Əliyev gələnə kimi orada gördük. Bax, bugün Azərbaycanda nə varsa, yəni bugün Rusiyada nə varsa, hamısı keçmişdə Azərbaycanda olandır. O vaxtın bizim Suret Hüseynov indi Prigojindir. Wagnerlərin komandiri Prigojindir. Yəni o vaxtı... Baxın, o vaxtı da vurdular, da içəridə partlayışlar, içəridə terror, içəridə nələr bizdə yadınızdadırsa. Xaos, xof, nə bilim, hərci-mərcilik. İndi eyni zamanda həmən şeylər hamısı Rusiyada var, dəyərli həm vətənlərim, dəyərli soydaşlar. Hamısı eyni zamanda Rusiyadadır, gördüyünüz kimi. Hər nəysə, artıq rusların sonu çatıb. Gəlin Rusiya xəbərlərini sizə çatdırım sizə. Sonra keçim əsas xəbərlərimiz axı bizim Haqsızlığa Susma kanalındadır əsas xəbərlərimiz. Getdi, Allah, hazırsınız. Hazırsınızsa başladıq. İki tur oldu, nə oldu, olmadı. Qoyaq qədər Erdoğan Bey üçün çox çətin, çox gərginlik, çox əsəbləşdirən bir Türk dünyasının, Azərbaycanın bəzi düşmənləri və ya hər nə onların tərəfindən gərginlik törədən bir seçki gözləndir Türkiyədə. Çox Dəyərli əmətələrin baxa burada. Biləyim. Nəysə, bu ərəb şeylərinə baxın. Ərəblər gicdallaqdırlar, bu kadrar yayanlar. Ay ki, dəhşət, mən bloklamaqdan yoruldum. Vallahi billahi bloklamaqdan yoruldum. Ay, qoyurlar, montaj şeylər qoyurlar. Ya bir dəlini sallar reşotkaya. Hamısı da bilir, ağlaya-ağla bilir. Allah, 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 bədbəx oğlu. Ya da ağlaya-ağlaya belə göstərir. Bədbəx oğlu, belə dəlilər, belə hərəkətlər, belə şeylər Amerikada, Avropada, Azadda da var. Onun Allah da nə edir? Bir pişik maşın altından sağ çıxdı, bir adam maşın altından sağ çıxdı, mən bir avtobus açdı, biri qarağa tullandı, sıra az bir dini mahnı qoyacaqlar. Allah, belə şey Avropada da olur da, hər yerdə olur da. Nəysə,
Bildim, ey, hamısı Allahın elədiyi, Allahın qurduğu, Allahın yaratdığı, Allahın xilas etdiyidir. Başa düşdüm, başa düşdüm. Amma siz o çalmalılarla, o Allahın o xeyrini və şərini hansılarasa, kimlərəsə niyə calıyırsınız? Nəysə, deməli, keçdik xəbərlərimizə. Şeydir, Rəşid bəy zor deyib də, Rəşid bəy. Nədir o, doktor? Deyirlər ki, Ət ağa, bəs Ət ağa haqqında nə deyə bilərsən? O da deyir, Rəşid müəllim deyir, Ət ağa, bəli, deyirlər ki, göstəriş verilib, bu adamı tutun, həbs edin o vaxtı. Gəliblər tutmağa, 3 dəfə aparmaq istəyiblər, maşın xarab olubdur. 3 dəfə xodlayıblar maşını, daha doğrusu aparmaq, maşın xodlamayıb, xarab olub, amma bunu evə aparanda maşın işləyib. O tərəf aparanda maşın, 3 dəfə bir, sonra deyirlər ki, bunu tutmayın, bu, nəsə, biraz gizəmli adamdır deyək də. Ona qalsa deyir ki, Hitleri 40 dəfə öldürmək istəyiblər, 40 dəfə, suiqəstdən salama çıxıb. İndi Hitlerə Hit ağa qoyaq adını, Hit ağa qoyaq. Yəni bu şeylərdir, boş-boş şeylərdən əl çəkmə lazım. Ət ağa, Ət ağaların cədləri, ruhları, nə bilim bu boyda Azərbaycanda olan seyidlər, deməli seyid cəddini çağıran ki, mən də seyidəm, Azərbaycanda məndən ağır seyid yoxdur bəlkə də. Bəlkə də yoxdur deyirəm, amma ola bilər olsun. Mən deyirəm ki, Seyid Cəddini çağıran kimi bu ziyarətgahlar, bu nə bilim nələr, bunların hamısı boş şeylərdir, hamısı cəhalətdir. Bu qədər, dünyada ən ağır durumda biz yaşayırmı? Ən faciəvi durumda biz yaşayırmı? Ən belə dəhşətli, Somalidən belə biz betər gündəyikmi? Bu xalqın qız gəlinlərini ərəbin altına salırlar. Mən bu xalqın qız gəlinləri, körpələri acından ölürlər, can verirlər. Və ya ki, biz də o ziyarətgahlar, o ətağaların, qərib seyidlərin, baş kəsik seyidlərin nəvələri deyilikmi? Hə, nəvələri deyilikmi? Bəs onların ruhlarında elə güc qüvvə var idisa, nə bilim nələr var idisa, biz niyə bu gündəyik? Ə ki, bir Allah var, yaradan var. O da necədir, bilirsinizmi? O ördəkdir, kərtənkələdir, nəsə balaları olur, evə çoxlu balaları olur. Süfrə tökən nələrsə canlılar var, minlərlə balası olur. Sonra balasını çox ölür, belə olur, belə olur. Yəni bu Allah da yaradır. Bəzi vaxtı kölgəsi üzərimizə düşür, bəzi vaxtı kölgəsi üzərimizə düşmür. Şu dünyamız qaralır. Və salam. Aynən, Məhəmməd Peyğəmbər belə gəldi, İsa Peyğəmbər belə getdi, Allahın oğluymuş, mən filan imam qayıdacaq. Bunlar hamısı xurafatdır, bunlar hamısı nağıldır, Məlik Məhəmməd nağılı. Vəssalam, Məlik Məhəmməd nağılı. Qutardı, Allah kitab göndərmir, açıq deyirəm mən burada. O kitabların hamısının içinə oxuyanlar bilir ki, bir hissəsi buna kopyalanıb, bir hissəsi buna kopyalanıbdır. Allah kitab göndərmir. Vəssalam, yalan söhbətlər. Dəyərli əmətərlərim, Allahın həqiqətən Məhəmməd Peyğəmbər, Peyğəmbərimizdir, həqiqətən Allahın elçisi olsaydı, dünyanın ən çox baş kəsən adamı Heydər Əliyev və onun sülaləsi onun birbaşa məzarına açılıb məzarına girməzdilər. İçəri girməzdilər. Bir mənalı olaraq. Sadəcə ağıllı adam olublar. İndin adamlar və o vaxtın vangası olublar. O vaxtın bəlkə də ağıllı adamları olublar, Sistani ağa kimi, belə deyək, Sistani ağa kimi. Sözünü Peyğəmbər elan ediblər, yazıblar, pozublar, küt zəkasız, geri zəkalı toplumları idarə eləmək üçün və s. Orada hədislərində var, deyimlərində var. Birbaşa dini qəbul eləməyənin qılıçdan başını üzün və gedib qılıçdan da başını üzüblər. Və s. Bir mənalı olaraq. Və dərindən eşələsək bu dinin yaradılıcı, biz o vaxtı götünü daşdan siləndə, o vaxtı o din çıxanda, bu günə kimi bizim qızlarımızı qayırmağa gələnlər cibində 3 dənə daş gətirir. Götünü daşdan silməyə. Deyəcəyiz ki, bu niyə? O onun üçün uğurdu, ha. O onun üçün uğurdu. O onun üçün bir genələksəl adətdir artıq. Məsələn, yenə deyirəm, buradan gedirlər Türkiyəyə yağmur duasına. Zatən buradan gedib bu Almaniyada yaşayan Türkün orada yağış yağmağına o qədər xeyri şəri yoxdur. O qədər vacib deyil. Amma gedir buradan. Zaten bu artık bir qədimdən gələn bir adət ənənə, gələnəsək bir bayram diye, bir
Necə ki o biz müəyyən torba atırıq, Novruz bayramı keçiririk, nə bilim su çiləyirik çərşənbə suyu evimizə. Bax bu da belə bir şey. Yəni dəyərli əməkdaşlarım, dəyərli sözdür. Ona görə ay bu belə xurafatlardan əl çəkin. Sadəcə biz belə idi də biz kimlərsə danışır ağzını bu boyda açır, danışır, nə bilim nə eləyir. Nə bala sən nabi o ərəb dilində oxuyub sən necə deyirlər? 1 manat 2 manat qəbirstanlıqda pul qazanmırsan ki belə məndən mübahisə edirsən. Qardaş sən məsciddə orada burada xumus yığmırsan, xumusdan qidalanmırsan ki sən mənə sən də məni kimi açsan sadəcə oturub indi dinin imanın var. Mən səndən artıqna. Bax gəl riboy adamla mübahisə eləyək. Yəni bu kasıb təbəqəni deyirəm, varlı təbəqəni yox. Sizdən də çox qurban kəsmişəm. Sizdən də çox nələr eləmişəm. Sizdən də çox nələr eləmişəm. Hər şey eləmişəm. Amma heç bir xeyrini görməmişəm. Tək Allaha, Allahdan nəsə istəyəndə xeyrini görmüşəm. Vəssalam. Ay peyğəmbər belə gəldi, iman belə gəldi, iman belə getdi. Daha da adam bata-bata gedirdi, qutardı getdi. Yəni baxırsan dağlar, dərələr, zəncir pirləri bir rayon, elə bir bölgə yoxdur ki, orada bir xurafata aid nəsə olmasın. İnsanlar geri zəkalı toplum getməsin. Orada nə bilim varını, dövlətini, pulunu, son qəpiyini ora qoymasın. Bəsdir nə? Ay bəsdir nə ki? Həmən Almaniyaya ki, Azərbaycanda mən Azərbaycanda mən nə günlərim keçdi, həyatım qaraldı. Hamı kimi, bax cəhənnəmdə yaşayırdım sizi kimi. A gəlmişəm Almaniyaya, gələndən bir qurban deməmişəm. Hansı ki bir ildə 15-20 qurban deyirdim. Operasiya getdi, yola çıxdı, ora çıxdı, bura çıxdı. Cəbil hər şeyə qurban deyirdi. Axırda gördü ilin əvvəli gəldi, axırı gəldi. Ay heç nə yoxdur. Bir xoruzdan zaddan kəsə, cəhənnəm bir dənə 2-3 ildən bir qurban kəs və deyən ki, ay Allah buna gücüm çatdı. 35 dənə 3 ildə qurban demişdim, heç birini kəsənmədim. Vəssalam. Buna gücüm çatdı. Almaniyaya gələndən nə qurban demişəm? Bir dənə demişəm, İlham Əliyev gedəndə. O da görürsüz elə, o da dəyərsizdir. O da dəyərsizdir. O deməyin də mənası yoxdur. Açıq deyirəm mən. Ən güclü qurban insan qurbanı da onu Mehriban Əliyeva kəsir. O uşaqları da Mehriban Əliyeva kəsir. Biləsiniz. Nəysə, baxın deyərli əməkdaşlarım. Almaniyaya gələndən 7-8 dəfə əməliyyata girən adamlarımız olub. Elə 3 gün bundan qabaq uşağım əməliyyata girdi. Azərbaycanda olsam 2 dənə qurban demişdim. Hani heç bir qurban demədim. Məktəbdə ikisi də birincilik müəyyən imtahanlardan keçiblər Azərbaycandakı kimi. Çox çətin imtahanlardan. Qurban zad deməmişəm, qardaş. Belə. 6 ildə mən Almaniyada, Azərbaycanda yaşasaydım, bu boyda hadisələrə mən heç olmazsa bir 60 dənə qurban deyərdim. Yəni 30-40-60 dənə qurban deyərdim. Vəssalam, amma Almaniyada heç bir dənə də qurban deməmişəm. Cəmi bir dənə demişəm, İlham Əliyev kəsə qurban kəsəcək. O da heç, görürsünüz, o mənasız bir sözdür demişəm mən onu. Mən mənasız hesab edirəm onu. Sadəcə ağzımıza yatıb da, deyirik də, Allah haqqı, Quran haqqı, aya Peyğəmbər haqqı, aya iman haqqı, imam haqqı. Bu, valla, bu nədən gedir söhbət? Bu, biz and içirik, məsələn, mən deyirəm ki, ay Allah haqqı işığın pulunu sabah verəcəm. Ay Allah haqqı qazın pulunu sabah. Ay bank müdürü. Ay Quran haqqı sabah bankın pulunu çatdıracaq. Bu hamısı nədən irəli gəlir? Bizi bu günə qoyan qoyubdur. Bir, yoxsulluqdan irəli gəlir. Birincisi. İkincisi, varsa əgər, məsələn, acı bir söz deyirəm də, burada pula aidiyyatı yoxdur ki, deyirəm, Allah'a and olsun, mən filan vaxtı, filan yerdə, filan bir işi gördüm. Yəni bu nədən irəli gəlir? Ya özümün özümə etimadım yoxdur. Özümün özümə etimadım, özüm haqlı olduğumu sübut eləmək üçün bu and içirəm. Ya da qarşındakını inandırmaq üçün, yəni qarşındakına haqqı, yəni bir-birimizə etimadımız olsa and içməli. Ya mən özüm düzəməlli adam deyiləm, ya düzəməlli adamam, siz düzəməlli adam deyilsiniz ki, mən and içərək özümü haqlı çıxartmaq istəyirəm. Ya sən, ya mən, kimizdən birimiz düzəməlli adam deyil. Qutardı ki, Dəyərli əməkdaşlarım, dəyərli soydaşlarım, bu Almaniyada var mı Allah haqqı, iman haqqı, xaç haqqı, nəm İsa haqqı? Var mı belə şey? Görmüsünüzmü? Almaniyada, Polşada, Amerikada, Kanadada, Yaponiyada, dünyanın harasında var? Harasında? Gürcistan'da var mı? Ermənistan'da var mı? Ukrayna'da var mı?
Aya harda nə geri zəkalı, harda nə xiyar şeyi var, bizdə var. Var mı da? Bu Gürcistandan da izləyirlər bizi. Gürcü iki dəqiqədən bir belli mi? İnsanın ruhu haqqı, qəbri haqqı, nə bilim, başa haqqı. Deyir mi? Deyir mi? Ay vallah demir ki. Ha bu din yaxşı şey olsaydı, bu din yaxşı şey olsaydı. 4 trilyon büdcəsi olan Almanya 200 ildə bir dənə kilsə tikərdi. Amma elə rayon var 5 dənə məscid tikdilər 20-ci il ərzində. 5 dənə məscid. And olsun Allah'a doğru deyirəm. Ona görə din insanları cəhalətə götürür. Din sadəcə nəyə lazımdır? Sən adam döysənsə, çox geri zəkalı bir toplumun nümayəndəsisən, toplumun nümayəndəsisən. Sən sadəcə inamsız adam atom bombası, inamsız adam təhlükəli olur. Yəni, hə nədənsə insan qorxmalıdır da. Yəni, baxçaya gedənə kim, o, xoxan gələr, xoxan. Baxçada, o, müəllimdən qorx. Məktəbdə müəllimdən qorx. Ay, evdə ata, qərdar, atadan qorx. Ev, məktəbdə müəllimdən qorx. İnisdə oradan, əskərdə komandirdən, nə bilim, evlənəndə arvaddan, sonra da ümumiyyətcə də ağılın kəsəndən o biri dünyadan qorx. O biri dünyada, hinkir minkirdən, nə bilim, neyəcək, nə qayıracaq. Mənim yadıma gəlməm o vaxtı, o vaxtdan anam belli. Ay, bala, burada bir mələk var, burada biri, o bir yaxşı mələk soldan, sağdan yazır, nə pis mələk soru. Nə sağ o mələklərin tut götünü qayırmaq lazım. Nə mələk, nə mələk, nə zadə? Nə mələyi, nə mələyi? Bak, burada hamının bədə burasında birində yaxşı mələk var, birində pis mələk. Var, ümumiyyətcə mələk var, amma burada yoxdur axı mələk. Kim deyir burada mələk var? Onda cəmatın qızını zorlayırlar basıb, bədəni satmaqdan başqa şans qoymurlar. Mələklər baxıraq, seksə baxıraq, kayf edir, ha mələklər çiyinlərimizdə, ha? Gəlin geri zəkalı danışmayaq ki. Sonra deyir, verir. Qır körpüsündən keçəcəksən. Ay, o körpünün içinə dürtəsiniz siz. Nə körpü də o? Mən bugün aptekdən uğurluq belə eləməliyəm balamı həyatda saxlamaq üçün. Mən bugün aptekdən uğurluq eləməliyəm balama ölməmək üçün, yemək almaq üçün. Mən bugün hər variantda yalan belə danışıram. Məni bugünə qoyan qoyubdur. Nə qayrım? Bu gecə bugün yalan danış. Bugün deməsəm ki, inəyi satıb sağa gətirəcəm, işıqbulu işıqımı kəsmə, balam soyuqdan öləcək axı. Mən məcburam, inək satılmasa da yalan danışım, satmasam da yalan danışım. Məni bu günə qoyan qoyubdur. Bilirsinizmi, dəyərlən vətənlər? Qoyan qoyubdur. Allah da olsa bunların başına daş salar. Varsa daş salar başına Allah da Allah. Nətər oldu bu, ateistin, xristiyanın heç kimin başına daş salmır. Daş müsəlmanın başına daş salınır. Ən əsas da müsəlmanın içində bizi seçiblər, bizim başımıza daş salmaları, bizim götümüzə də paz soxurlar. Başımıza daş düşdüysə götümüzə paz, yoğun paz daha da girir. Sadəcə, bu sadəcə, dəyərlən vətənlərim, birin bizi cəhalətə sürüklüyüblər, bizi savadsızlığa sürüklüyüblər. Biz bilmirik nə iş, bilmirik biz xristiyanıq, bilmirik biz müsəlmanıq, bilmirik biz ateistik, bilmirik biz nəyik birincisi, kimik biz, biz kimliyimizi bilmirik. Sən bilsən ki, sənin atan, baban, ulu babaların oğuz soyundan gəlir. Dünyaya meydan oxuyan, yumruğunu vuranda dünya silkələnən kişilərin babaların evladısan sən. Sən bilsən ki, sənin ananı ağladan bu ermənilər olubdur. Tarix boyu ruslar olubdur, farslar olubdur. Sən bilsən, sənin tarixi liderlərini bunlar məhv edibdir. Hansı ki, onların nümayəndələri, törəmələri indi sənin başında Azərbaycanın prezidentidir, vitse prezidentidir, nazirləridir. Özünü tanımalsan. Sən deyirlər, get şeylər, uşaq belə deyir. Ay ki, biraz uzun danışaram bu barədə. Elə bir ki, iki dənə ikiz uşaq doğulubdur. Eyni parametrlərdə. Eyni parametrlərdə iki dənə ikiz uşaq doğulub. Sadəcə, heç öz atasına, anasına vermirlər. Atası, anası, birini kasıb adama, kölə, baş aşağı, qamaqozda süpürcə süpürənə verirlər böyütməyə. Birini də verirlər, ah ba, elə bil ki, verirlər deyimdə kimə. Robertə evladlığa verirlər, Robertə. Və yaxud Robert olmur, olsun məsələn Bakı İncra Hakimi başçısına və yaxud hansısa bir lotya verirlər evlatlığa. Düzdür. İndi baxın,
O, qamaxozda süpürge süpürən hayfını çıxacaq arvadından. Çöldə əsəbləşdi də gəlib arvad uşağını döyəcək. Gücünü arvad uşağına göstərəcək. Eləmi? O uşağı başı qapazda böyüdəcək. Aa, məllimi silkən, onu eləmə, bunu eləmə. Tək, tüb, qorxudan, izzətdən, nədən. Məllimin üzünə ağ olma, cərmə kəsərlər. Kimisə tövrünə daş atma, cərmə kəsərlər. Ne bileyim, yol hərəkət qaydalarını pozma, cərmə kəsərlər. Əlavə onu eləmə, bunu eləmə, kiməsə bir şillə vurma, atası polisə verər, cəza kəsərlər. Ən azından rasxoda düşərik. Nəm, onu eləmə, bunu eləmə. Daş atarsan aynaya dəyər, qırılar, rasxoda düşərik. Nə bileyim, əlin dəyər, qaz durbasına soçkin trosu qırılar, nə bileyim. Ha, gözü kölgəli, bax belə. Məktəbə də gedəndə qorxacaq, ayda. Məni döysələr də qoy, sakit durum. Bax belə deyəcək, düzdürmü? O biri də belə deyəcək, ha. Məllim sənin şeyinin başıdır, hə? Məllim kimdir, hə? Sabir söz deyir, hə? Harada nə kimi gördün, göt baş elə cinənə. Sök tarda, sözünü yimə. Şeyini yiyip, poxunu yiyip, sözünü yimə. Sənə kim deyir, sənə dağ kimi atan var, darında durubdur. Bir iki dəfədən nam yok olur, polisə reis gəl bura, hə? Çıxardı vaxt zınla şeyləyərəm, hə? Bu uşaq mənim uşağımdır, bilmirsən, məl uçasko bu reis, hə? Və sən, midi burun, uşaqlar böyüdü, necə olacaq, necə olacaq? O birisi kölə kimi böyüyüb, kölə kimi də həyat sürəcək. Yəni, hər yerdə baş aşağı, gücü çatana da belə toxunmayacaq, başına qapa salacaqlar. O qədər kənddə oğlanlar var, o qədər məhəllədə canavar kimi oğlandı, amma balaca bir arxalı, zəif bir xəstə uşaq belə vursa dillənmir. Çünki onun arxası yoxdur. Bunun polisə verəsi pulu yoxdur. Ona görə deyəm, 6 dənə kampda olmuşam Almaniyada. Harada dava düşür, tək bir dəfə bir qızı zorla, bir qıza sataşdılar, zorlamaq istədi Afrikalılar. Orada hə, Azərbaycanlılar onları döydü. Lotu uşaqlar var idi, baş uşaqları buradan təşəkkür eləm onlara. O da da kulminasiya nöqtəsinə çatdılar, o şey bura yığıldılar. Baş uşaqları döydü bir-birinin yanında, yəni peysər də çıxmaq olmaz. Halal olsun o uşaqlar, ləzzətli olanlar idi. Amma dəyərlən vətənlərim, harada bir dava düşübsə Azərbaycanlı, yəni başına yumruq da deysə başını sallayıb gedir ki, indi döyülən də döyən də deportasiya olunacaq. Birisi də Almaniyada deportasiya bir, yəni bir bəhanə lazım. O Afrikadan gələnlər var, inanın Allah ağacın başında yatıb, o yerdə yatmayıb heç vaxt. Götünü daşdan yox, götünü heç yumayan adamlar, götünü çörəkdən silən adamlar idi. And olsun. İnanın Allah'a deyirəm. Onlar bir dənə razborka geri dönmək yoxdur da, axıra kimi savaşacaqlar. Söz yox, bizim Azərbaycanlılar onlardan da güclüdür, onlardan da ürəklidir, onlardan da belə paniyatikalı olur. Amma nə olsun ki, sonucu bir dava olsa deyə deportasiya eləyəcəklər Azərbaycana, elə bir cənnətdən cəhənnəmə deportasiya eləyəcəklər. Ona görə hər şeyi yemək və hər şeylə başın aşağı salmaq məcburiyyətində qalır. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım. Deməli, dəyərlən vətənlərim, keçirəm Ukrayna xəbərlərinə. Şanlı Ukrayna ordusu, gördünüz, tarix yazdı. Şanlı Ukrayna ordusu neynədi, nələr etdi, siz onu gördünüz. Artıq neçə dənə qəsəbələr azad etdi. Artıq nələr, nələr, daha nələr. Şanlı Ukrayna ordusu hər gün üzümüzü sevindirməkdən məşğuldu. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım, deməli, xahiş edirəm ki, bu niyə belə getmir, ah, getdi. Xahiş edirəm, yayımı bəyənin və paylaşın. Yayımı bəyənin və paylaşın, dəyərlən vətənlərim. Bir dəqiqə, aha. Ukrayna xəbərlərini verək, Ukrayna xəbərlərini verək. Əzizən vətənlərim, dəyərli soydaşlarım, bir dəqiqə. Üzr istəyirəm, bir də bunu, düz eləyim bunu. Aha. Burada Mehriban Əliyevanın qohumu söhüş yazırdı deyə şey elədim. Demək, getdik xəbərlərə. Yallah, yallah, Ukrayna xəbərləri. Bilirsiniz, Ukrayna bizim ən vacib savaşımızdır. Ən vacib savaşımızdır deyə Ukrayna savaşı bizim taleyimiz orada həll olunur. Dünyanın taleyi orada həll olunur. Bax, məhz Erdoğan'ın yalandan seçilməsi, Amerikada ona göz yumması, məhz hələ Putin'in, yəni imperiyanın dağılmağına bir neçə ay qalıbdır. Ona görə Erdoğan qaldı, ona izin verdilər. İnanın Allah'a deyirəm. Bunların ağası Putin'dir. Birinci Putin gəldi, sonra onun əyyaşları gəldilər. Ona bağlı diktatorlar gəldilər. Ona kölə olası diktatorlar gəldilər. İndi də birinci Putin getməlidir. Və Putin gedən ərəfədə də bunların biri də qalmamalıdır. Biri də qalmamalıdır. Hamısı öləcək. İlham da öləcək.
mehriban da öləcək. İnanın ki, öləcəklər. Çox istəyirəm, ölməsinlər. Erdoğan da öləcək. Bunlar bizə cavab versin, amma dünya gücləri onları qoymaz bizim qarşımıza çıxsın. Yallah, hazırlaşın. Getdik, getdik. Adım adım məqsədə doğru böyük döyüş edir Ukrayna ordusu. Makarovkanı işğaldan azad etdi. Artıq ən böyük yaşayış məntəqələri. Ukrayna ordusu Makarovkanı işğaldan azad edib. Ukrayna silahlı qüvvələri bu əraziyə kütləvi əlavələr, əlavə qüvvələr göndərdi. Zaporojye'de indi her şey çok süratle gedir. Eşk olsun. Makarovka azad edildi. Ukrayna, əzəm vətənlərim. Burada Kırım azad olanda burada yazdılar da o Şuşa İlham Əliyevin ağzına daşacağınız olsun. Şuşa azad edilən də biz oynadık ama İlham Əliyev dedi axıra kim gedəcək ama götdü də kişi deyil. Axıra kim getmədi. Arvadının yoburlarını gətirdi töktü ölkəmizə. 100 il sonra qoşunları gətirdi töktü ölkəmizə. Dəyərli vətənlərim, sonra bildik ki, bu Erdoğan da, İlham Əliyev də Putinin soytarısıymış. Sonra bildik biz bunu. Nə bilər, Erdoğanı birdən kez sınamamışdıq. İlham Əliyev eşşək bizim deyə kəramətinə bələd idik. Amma Erdoğanı sınamamışdıq, ona görə dəstək verirdik. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, Ukrayna ordusu Makarovkanı işğaldan azad edib Ukrayna silahlı qüvvələrinin bu əraziyə kütləvi ordu yeritdiyi bildirilirdi. Eşk olsun. Ukrayna qoşunları Donetsk vilayətində Makarovkanı azad edib. Müdafiə Nazirinin müavini Malyar bildiribdi. Bu əvvəllər azad edilmiş Blagodatni kəndinin yaxınlığındadır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bundan başqa da azad olan yerlər var. Baxmud istiqamətində də ən çətin bölgədə 250 metrə geri atdı düşmən qüvvələrini. Gəlin, gözəl xəbərləri sizə verim. İşğalçılar Donetsk vilayətində bəndi partladıblar, daşqınlar var. Yeni bir bənd də partladılar, amma bu başqa balaca bəndlərdir. Tavriya vilayətinin müdafiə qüvvələrinin sözçüsü Valeri Şerşen düşmən Ukraynanın müdafiə qüvvələrinin Zaporojye bölgəsində irəliləyişini gözləyir. Ona görə də Marko Yala çayındakı hidrotexniki qurğuları sıradan çıxartmaq taktikasından istifadə edərək prosesi ləngitməyə çalışır, amma Ukrayna silahlı qüvvələri durmayacaq. 7-ci Arey batalyonunun döyüşçüləri azad edilmiş Neskuchne kəndi üzərində Ukrayna bayrağını dalğalandırdılar. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, Neskuchne kəndi də artıq azad edildi. Əzizim vətənlərim, eşq olsun Ukrayna silahlı qüvvələrinə. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli, Makarovkanı, üstəlik, Neskuchne kəndini azad edən Ukrayna ordusu yenə də çox yerlər azad edib, indi birazdan deyəcəm. Neskuchne. Eşk olsun. Allah qüvvət versin. Allah kömək olsun. Neskuchne kəndini azad etdilər. Eşk olsun. Artıq qələbə xəbərləri gəlir. 5-6 böyük yaşayış məntəqələri azad edilib. İndi birazdan hamısını deyəcəm. Hələ rəsmi deyilən budur. Rəsmi deyilməyən görür nə qədər azad edilir. Bərxiv su anbarı ərazisində Baxmud istiqamətində 250 metrə irəlilədilər. Düşmən geri atıldı. Cənubda 300 metrə, 1000 metrədən 1500 metrə qədər iki istiqamətdə irəliləmə var. Ən ağır bölgələrdə. Baxmud istiqamətində. Deməli, tezliklə böyük əks hücum əməliyyatları başlayacaq. Hələ bu kiçik hücum əməliyyatlarıdır. Hələ qabağa çıxırlar da, birdən-birə qoşunları salıb Minipoliyaya qırdırmırlar da İlham Əliyev kimi. Hələ bu dazor qüvvələrdir, bu avangard qüvvələrdir.
bu öncü qüvvələrdir. Hələ əsas qoşun daldadır. Ruslar Ukrayna ordusunun irəliləməsini dayandırmaq üçün Donetskdə yerləşən Mokri yalı çayı üzərində bəndi partlatdılar. Amma Ukrayna ordusuna mani olmayacaq. Ukrayna silahlı qüvvələri Makarovkanı işğaldan azad etdi, bəyək dedim. Ukrayna silahlı qüvvələri gün ərzində 7 kilometr irəlilədi. Eşq olsun. 7 kilometr irəliləmə nə deməkdir, bilirsinizmi dəyərləmədən cəbhə boyu. Ukrayna silahlı qüvvələri gün ərzində 7 kilometr irəlilədi. Rusiyanın Tor M2 hava hücumuna müdafiə sistemi akrobatik performansı necə yəqin məhv edildiyini göstərəcək bizə. Baxın, o ruslarındır, baxın. Əzizim vətənlərim, baxın, Tor M2 Rus raketi, Tor M2. Zaten Ukrayna silahlı qüvvələri gəlib onları o bölgədə məhv eləməyə, görün raket necə yerində fırlanır. Baxın, biabırçılıq. Dünyanın ikinci ən böyük ordusu. Bir də baxaq buna, ləzzət elədi nəsə. Ləzzət elədi. Daha onu idarə eləyən adam daha onu bir də oradan raket atmaz. 100%. O işə bala saldı. Hər şey əlavə çəmək bazan Ağdamda mənzil satılır. Bununla danışaram, mən bu tərəfdə danışaram. Gedir dəyərlənmədələrin dəyər sonra Rusiya Federasiyası Müdafiə Naziri Priazov gəmisinə hücum edildiyi barədə danışdı. Müdafiə Naziri gəmimizə hücum edib, amma gəmi nə qədər dağıdılıb bilinmir. Ukrayna Silahlı Qüvvələri görün necə qovur rusları. Görün necə qovur rusları. Dünyanın ikinci ordusu necə qaçır, baxın. Dünyanın ikinci ordusuymuş, baxın. Baxın, bizə çornu jopu deyən ruslar necə qaçır, baxın. Baxın, deyilən vətənləri. Görün necə qaçırlar. Vay, yaralıları daşıyırlar yaralarını, nə bilin nələrini. Qaçırlar. Buna baxın, deyilən vətənlərim. Görün necə qaçırlar, baxın necə qaçırlar meşələrdən, baxın necə qarışqa kimi qaçırlar, baxın. Görün necə qaçırlar. Dəyərlənmədən ən keçdiyi xəbərlərimizdə artıq Putinə qarşı müxalifət birləşir əzizən vətənlərim. Я скажу всё, что можно сделать для того, чтобы остановить эту войну. Наша нынешняя война – это парадоксальным образом война тех, кому за 60. Среди них максимальная поддержка, они же сидят и в руководстве. То есть это буквально мертвые хватают живых, вот в буквальном смысле этого выражения. Путин проиграл. Değerli vətənlərim, artıq müxalifət birləşir, değerli soydaşlarım, birləşir müxalifət. Deməli, artıq Rusiyada mitinglər başlayacaq, zamanı da artıq yavaş-yavaş başlamalıdır. Söz yox, Moskvada miting başlayan kimi bölgələrdə də mitinglər başlayacaq. Azadlıq mitingləri, hansı ki Rusiyadan azad olmaq üçün mitinglər başlayacaq. Zaporojye istiqamətində döyüşçülər rusları mühasirəyə alıblar. Buna baxın, deyərlən, Zaporojye döyüşçülər. Bay, bax. Yo, bu jurnalistdir, rus jurnalist, bunlar da ölülərdir. Kurallara ziddir deyə mən göstərəməyəcəm bunu. Так, видите его далее. Bu ölən ruslardır. Чем уже будет бить, что Ha, getdi dəyərlən vətənlərim, xəbərlərimizi davam elətdirək. Ukrayna xəbərləri. Gözəl xəbərlər var, gözəl xəbərlər. Rusiya niyə etirazları yoxdur? Çünki vahid müxalifət yoxdur. Biz onu birləşdiririk. Protestinaya Rusiya kanalı Putin rejiminə qarşı çıxan ən tanınmış simalar burada yayımlanır.
Artık Rusya'da mitinglər başlayır. Xalq artık Putini istəmir, müxalifət də birləşir. Ukrayna ordusu Ruslara məxsus qərargahı, ambarı və digər texniki tikililəri darmadağın etdi. Bazadır. Bazan dəyərləndirmədən necə bazanı dağıdır? Ukrayna silahlı qüvvələri Zaporojye istiqamətində Vremyevskidə yerləşən müdafiə xəttini yara bildi. Urra! Müdafiə xəttini Ukrayna yara bildi. Ən çətin müdafiə xətti hesab olunurdu bura. Ukrayna ordusu düz mərkəzdən yara bildi. Deməli keçdik. Donetsk vilayətində Neskuşne qəsəbəsi işğaldan azad edildi. Onu dedim sizə. Burada şey də var, burada kışı da var. 129-ю бригады. Artı irəliləmələr başladı. Belarusiyanın Slutsk şəhərində güclü yanğınlar başladı. Ukrayna silahlı qüvvələri cəbhə bölgəsindən cəbhə xəttini irəli çəkdi. Deməli, burada çox böyük irəliləyişlər var, onu qeyd edilir. Qeyd olunur ki, işğalçılar Kırımdan hərbi texnika daşımaq üçün körpüdən istifadə ediblər. Aydın məsələdir. Partizanlar Zaporojye vilayətinin müvəqqəti işğal altında olan Akimovkada dəmir yolu körpüsünü partizanlar partlatdı, Ruslar texnika gətirməsin deyə. Prigojin və Şoyq arasında qalmaqal güclənir. Şoyq bu bir necə deyərlər, hərbi qiyamdır. Necə Surət Hüseynov hərbi qiyam elədi, ha, indi də Şoyq, Rusiya Müdafiə Naziri deyir ki, bu bir hərbi qiyamdır. Şoyq demişdi ki, İyulun 1-nə, gələn ayın 1-nə qədər bütün Wagnerlər və digər könüllüləri hamısı Rusiya ordusuna ərzə yazılıb, yəni qol çəkib qatılmalıdır. Wagner rəhbəri Prigojin bildirdi ki, heç nəyə qol çəkməyəcəyik. Vəssalam, bu Şoyqu da bunu bir qiyam adlandırdı. Yəni mən bu yaxınlarda iç savaş olacağı və yaxud Prigojin elə Ukrayna tərəfdən Rusiyaya qarşı döyüşəcəyini düşünürəm, belə deyək. Müvəqqəti olaraq işğal altında olmuş Berdyansk liman yaxınlığında partlayış səsləri eşidilir. Rusiya Müdafiə Nazirliyi, Müdafiə Nazirliyi olan donanmasının gecə saatlarında Rusiya donanması hücuma qaldığı, pilotsuz təyyarələr vasitəsilə hücuma qaldığı deyilir. Deməli, xəndəklər çox kilometr, nəsə dünyanın hər yerində indiyə qədər görülmüş ən geniş hərbi müdafiə strukturlarından biri. Yəni, Rusiya ən güclü müdafiə strukturları qursa da Ukrayna ordusunun qarşısında duruş gətirə bilmir. Dünyanın indiyə qədər ən güclü müdafiə strukturlarını Rusiya qursa da, amma yenə deyirəm ki, düz alınmır, Ukrayna ordusunun qabağında dura bilmir. Müvəqqəti olaraq işğal altında olmuş Kırımın Kirovski rayonunda dəmir yol reislərində partladıldı 16:00-da. Ukrayna kəşfiyyatı partlatdı. İrəliləyən Ukrayna qüvvələri Rusiya müdafiə istehkamlarını geniş şəbəkəsini yarıb keçməlidir. Gör necə istehkam qurublar, baxın Əsəm vətən, necə istehkamlar qurublar. Elə istehkam qurğuları qurublar, elə şeylər qurublar, onu yarıb keçmək çox çətindir. Getdi. Tutulan hər 48 santimetre, deməli hər 48 santimetrə deməli, Rusiya Federasiyasının 22-ci il fevralında bab görün nə deyir burada? Tutulan hər 48 santimetr ərazi üçün Rusiya Federasiyada ölən və yaralanan bir əskər itirdi. Yəni, müdafiə nazirliyi kimi, yəni hansı bölgə üçündür? Ümumiyyət, Donbas üzrə hər 48 santimetrə bir Rus əskəri sıradan çıxıbdı. Amma ortada da heç nə yoxdur. Ruslar geriləyir, Ukrayna qoşunları irəli gedir. Kırımda Rusiyalı radiolokasiya stansiyası zədələnib. Kırımdakı Rusiya radiolokasiya stansiyası görürsünüz ki, zədələnib. Baxın, görürsünüz, ən müasir sistemlərdən biridir bu deyək. O, hansı ki, bizim Qəbələdən müasir sistemdir. Kırımın Kirovski şəhərində yerləşən dəmir yolu xəttində partlayışlar baş verib. Zaporojye vilayətində Yarimivka qəsəbəsindən Melitopol şəhərinin partizanlar dəmir yol körpüsünü orada da partlatdılar, deməli, çox gözəl. Müdafiə Naziri Rusiya Federasiyası Qara Dəniz Donanmasının gəmisinə Ukrayna pilotsuz təyyarələr hücuma keçdiyini bildiribdi. Dnepr burada aydın məsələn, o qədər vacibdir. Ukrayna Silahlı Qüvvələri Zaporojye vilayətində Lobkovi, baxın ha, Ukrayna Silahlı Qüvvələri Zaporojye vilayətinin
Lobkove 1, Levadne 2, Neskuhne 3, Neskuhne 3, sonra görə deməli ən əsaslarından biri, ən əsaslarından biri Makarovka 4 yoxsa 5, 5 artıq 4-5 böyük yaşayış məntəqələri azad edilib. Hələ bu açıqlanan da açıqlanmayan gör nə qədər bölgələri azad edib. İndi orada ərazini birləşirlər. Orada tam arxa dayaq məntəqəsi, tam mövqeylər, müdafiə mövqeyləri, istehkamlar qurulandan sonra açıqlayırlar. Yoxsa birdən-birə desələr, buranı almışıq, oranı almışıq, əlavə qüvvə yeridib geri qaytara bilərlər ya onun üçün cəhd edə bilərlər. Ukrayna Silahlı Qüvvələri bir gündə 68 ədəd deməli, texnika məhv edibdi. Bunu saymıram da tank 5, 13 BMP 3-ünə. 68 texnika məhv ediblər əzizim vətənəm, deməli bir gün ərzində. Deməli Prigojin 75% gücümüzü itirmişik deyib, 75% qalan gücümüzü də əlimizdən almaq istəyirlər Rusiya Müdafiə Nazirliyi. Daha sonra dəyərli vətənəm, dəyərli soydaşlarım, deməli bu müəllimə barədə danışaraq, bu müəlliməni qoy bu tərəfə tullayım əlsən vətən, müəllimə barədə danışaq, o müəlliməyə üzük veriblər, nişan keçiriblər, nə keçiriblər, onu o barədə danışacağıq. Hə, görək burada nə oldu? Vladimir Zelenskinin axşam müraciətində nə deyilir? Vladimir Zelenski nə dedi? Bu günə görə əskərlərimizə minnətdaram. Hər bir döyüş briqadamıza, hər bir bölməmizə Hortitsiya və Tavriya hücumları hazırda döyüşən hər kəs vəzifədə olan, hər kəs kömək edən, hər kəsə təşəkkür edirəm. Hər addımınıza, hər döyüşünüzə, hər məhv edilmiş işğalçıya görə təşəkkür edirəm. Yəni, Zelenski bir təşəkkür çıxışı edibdi. Başqa detallar varsa hər halda bizə atılacaq, biz də onu sizə çatdıracağıq. Görək sonra nələr oldu gün ərzində Ukrayna xəbərlərini hər gün bu kanaldan sizə çatdırıram mən Qabil Türkoğlu. Deməli, burada da, burada bir qız çıxış deyir ki, mən Ukraynalıyam, onu tüpürüb eləyirlər. O da nitro hərəkət. Rusiya kənd təsərrüfatı texnikası istehsalı üzrə ən böyük müəssisə olan Rostselmaş darmadağın edildi. Melitopolda artıq işğalçılar geri çəkildi deyə Hımarsların artıq Melitopolun hər bir yerini dənizə qədər, Azov dənizinə qədər hər bir yeri Hımarslar vurma, Hımars mənzilinə yaxın oldu artıq. Yaxın olmadı, elə Hımars mənzilində oldu. Artıq Hımarslar bütün bu, bütün o quru yolu var abi. Körpüdən başqa quru yol bir dənə buradır, dənizə qədər, baxın. Artıq Hımarsların vuruş məsafəsindədir. Bu düz ora qədər Hımarslar vura bilirlər. Hələ artıq vura bilirlər. Cəmcümü 93 kilometrədir. Elə deyil mi? 93 kilometrə. Hımars mənzilindədir. Yəni, kef eləsinlər daha. Oradan heç bir texnika keçə bilməz. Artıq azad edilmiş ərazilərlə bağlı məlumatlar gəlməyə başlamışdır. Bugün və yenidən başlayacaq, yenə də olacaq. Blagodatni. Birinci azad edilən, elan edilən yer Blagodatni oldu. Blagodatni, 5-ci, 6-cı məntəqədir. Blagodatni azad edildi əzizim vətənlərim. Çox böyük bir yaşayış məntəqəsidir Blagodatni. Donetsk vilayətinin Blagodatni işğaldan azad edildi. Böyük kənddir. İndi onun üzərində Ukrayna bayrağı dalğalanacaq və dalğalandı da. Keçək Rusiyanın elektron döyüş maşını Xerson vilayətində yanacaq doldurma məntəqədə. Vəli, Rusların deməli RP elektron döyüş maşını elə oradaca vururlar. Baxın, Zapravkada. Hoppa, Zapravkada. Rusların elektron döyüş maşını elə Zapravkadaca vururlar. İyun 11-də 12-də Rusiyanın hamılmış ərazilərində tərbat arası. Deməli, burada Ukrayna ordusu deyir ki, burada Rusiya günü deyilən bir gün var. Sarılent vətəndaş müqaviləndə Rusiya günü deyilən günlə bağlı Ruslar sağa sola atəş açaraq Ukraynalılar atəş açıb peş kimi Ukrayna xalqını gözünə salmağa çalışacaq. Zaporojye istiqamətində bizimkilər gecə gündüz çalışırlar ki Rusları rədd eləsinlər və belə gözəl görüntülər var. Görürsün necə gözəl görüntülərdir. Bax.
Orada meşələrin içinə soxurlar, darmadağın eləyirlər bax texnikaları. Darmadağın eləyirlər. İstəmirəm çox uzun kadrları. Rusiya Federasiyası Müdafiə Naziri Wagner PMC Prigojini almaq istədi və bütün Wagnerçiləri Müdafiə Nazirinə qatmaq istədi, amma alınmadı hələ ki. Rusiya təlim keçmiş hərbiçiləri Xersondan çəkərək Baxmut və Zaporojye istiqamətində yerləşdirir. Niyə? Niyə? Rusiya bütün təlim keçmiş əsgərlərini niyə Xersondan çəkərək Baxmut və Zaporojye? Çünki Mariupol, Melitopol o bölgəni alarsa quru yolu kəsiləcək. Yəni rusların quru yolu əlaqəsi kəsiləcək Kırımla. Kakovski'ye su elektrik sanatı məhv edilməsi açıq şəkildə deməli silahın qoyulan person istiqamətində hücumun qarşısını almaq üçün ruslar partlatmışdı. Deməli Ukrayna burada da zərbələr indirir. Baxın texnikalar necə vurur şanlı Ukrayna ordusu. Necə görürlər. Necə vururlar. Vurmağa başladılar. O mərmi idi onun içində. Görürsünüz partlayır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Mariupol və Hmars. Yəni Mariupol və Hmars deyə belə bir paylaşım ediblər. Yəni Mariupol bütün dənizə qədər, Azov dənizinə qədər artıq Hmars sizi görür, rusları orada göz açmağa imkan verməyəcək Hmarslar quru yolunu kəsəcək Kırımdan. Əsas odur, quru yolunu Kırımdan kəsəcək. Artıq baxın, bu gün mən bəyəxilər biraz bundan qabaq nə deyirim? Körpüdən texnika keçmiş. Yəni, keç körpüsündən, Kırım körpüsündən texnika keçmiş. Deməli, texnikanı həmişə quru yolundan, Mariupoldan keçirdilər. O ərazidən ki, Azovun üstündən keçirdilər. İndi artıq Əzəm vətənlərin, o yolda təhlükə var deyə oradan keçirənmirlər, körpüdən keçirirlər. Deməli, artıq indən sonra heç keçirənməyəcəklər. Elə bəyək göstərdiyim vurulan texnikalardı, yəqin ki, elə o yoldan gələn texnikalar idi, necə vuruldular gördünüz. Ukrayna Donetsk vilayəti, deməli, Velikaya Novosyolka istiqamətdə müdafiə xətti yarıldı, ruslar geri qaçır. Rusiya müharibəsi yenidən, aydın məsələ burada bir gözəl görüntü. Əzələrim, savaşa var. Biz bu savaşa da baxın. Bu savaşa da var. Bir de bizim Qarabağ savaşına baxın. Bu savaşı, bunlar kimi var? Bunlar hazırlı əskərlərdir, spesnazdır. Yəni, xarici ölkələrdə hazırlanıqdır, Ukraynada da. Bizim əskərləri necə qoyun kimi qırdırdılar, gördünüzmü? Amma o, məsələn, o bizim xüsusi təyinatlılarımız var, 052. Və yaxud Naxçıvandan gələn xüsusi təyinatlılar. Onlar bax belə savaşırdılar. Belə savaş. Amma qalan bizim o kasvın balası, o məzlum balası, hazırlıqsız əskərləri bastılar, necə qırdırdılar gördünüz. Əsl döyüşü belə aparmaq lazımdır. Baxın, görün necə döyüşürlər, necə profesional, necə bir-birini başa düşürlər, necə anlayırlar. Hərəkətlərinə baxın bunların. Atəş tempinə baxın və silah təchizatına, geyim təchizatına, hər şeyə baxın. Siz orada bir epizoda fikir verdiniz mi? Bir epizoda fikir verdiniz mi? Kinolarda görürdünüz ha belə şeyi. Baxın ha. Baxın ha. Granata dedi. Granatı çəkdi, kalsiyonu attı. Göydə tutdu, granatı necə attı? Baxın ha fikir verdiniz mi siz? Onu da bir də geri çəkəcəm ha. İlham balaları öldür. Deməli granata dedi. Granat özləri atırlar sağdan sola. Amma biri attı granatı komandirə tərəf hazır. Göydə tutduğundan attı ba belə.
Bak böyle şeyleri kinolarda görmek olur ama böyle hazırlı əsgərlər var. Ha, bak. Bakak yeniden o epizoda görə azca dala çəkirəm. Пистой. Давай гранаты сюда. Baba baba indi bak bak. Baba granata bak. Granata bak. Oh. Granata bakın indi. Oba. Hop gördünüz mü? Gördünüz mü? Gördünüz mü? Gördünüz mü granatı necə attı? Necə tutub attı səncə? Ha, hazır ha. Kalsosu yani çəkilmiş granatı necə attı? Gördünüz mü? Baxın. Bir də azca geri çəkin bu qabaqda. İki yerdə olubdu. Əvvəlkini o qədər yaxşı sezmək olmur ama bunu daha aydın görmək olur. Buyurun baxın. Bunu niye ben çekeceğim biraz? Bak bir de bak. Bakın indi bakın. Hop, attı. Bunlar burada qələbələrini qeyd edirlər. Volnadakı istirahət mərkəzində su çəkiləndən sonra aydın olub ki, nə qədər deməli kanalizasiya durbaları deməli değerli əmvətənlərim, Dnepr çayına axırmış. Buyurun baxın. Yəni su çəkiləndən sonra görünür ki, nə qədər belə durbalar, hamısı kanalizasiya, hamısı axır şeyə. Değerli əmvətənlərim, baxın, hamısı axır Dnepr çayına və Xəzər dənizinə də çox axır, baxa bilərsiniz. Bəzi yerlərdə üstünü bastırıblar. Onu çəkər mənə atarsınız. Harda Xəzər dənizinə Bakının kanalizasiyası axırsa onu çəkin mənə atın. Rusiya Federasiya Silahlı Qüvvələri Xerson istiqamətində hücumun qarşısını almaq üçün körpü var. Ayrıca məsələn burada bir iki kadrlar var. Onu da sizə göstərmək istəyərdim. Deməli, bu kadrımı göstərim sizə. Bircə dəqiqə. Aha. Macron İran prezidenti ilə danışıb. Macron İran prezidentinin qulaqlarını çəkibdi. Deyib götümü dağıdaram. Macron ha. Deyib götümü dağıdaram sənin. Rusiyaya silah texnika verməcəklə götümü dağıdaram sənin. Yəni Macron İran prezidentinə belə bir söz deyib. Ukrayna ordusu gecə saatlarında Zaporoj bölgəsində əməliyyatlar aparır. Ukrayna ordusunun ən müasir gecə görmə cihazlarından istifadə eləməsi rusların anasını ağladır. Hər bir əskərdə gecə görmə cihazları var və daha aydın, daha gözəl görünməkdən rusların anasını ağladır. Bu nəyə dayanma atdılar bu cümləyə? Dəyərlənə tələm yeni xəbərlər, ən son dəqiqə gələn xəbərlər, birisi mən o biri kanal defilə çıxmalıyam, amma ki, keçdik. İddialara görə Zaporoji vilayətinin Marfopil yaşayış məntəqəsi işğaldan azad edilib. Urra! Deməli, iddialara görə Zaporoji vilayətinin Marfopil deyilən yaşayış məntəqəsi işğaldan azad edilibdi. Ukrayna ildırım kimi irəlləyir. Bəli, bəli, bəli. Ukrayna ordusu. Vay, vay, Ukrayna ordusu. Storojevoye qəsəbəsini işğaldan azad etdi. Dəhşətli döyüşlər gedir. Ukrayna ildırım sürətindən irəlləyir. Deməli, Storojevoye deyilən bir yaşayış məntəqəsi var.
Hətta ora qəsəbə deyirlər, şəhər tipli qəsəbədir, oranı azad eləyiblər. Vladimir Zeya, deməli, indi yenə də gəlir xəbərlər artıq. Ruslar hidro zirehli raketi partlatmaqda Ukraynaya əks hücumunu ləngitməyi xahiş edirlər. Vay, bu nədir? Başa düşmədim burada. Ruslar hidro zirehli raketi partlatmaqla Ukraynanın əks hücumunu ləngitməyi xahiş edirlər. Lakin bu Tavricheskogo istiqamətindəki müdafiə qüvvələrinin əks hücum hərəkətlərinə təsir etmir. Müdafiə qüvvələrinin mətbuat katibi Tavricheskogo istiqaməti. Deməli, orada nələrsin, nəsə bir mındar silah atıblar ruslar. O, deməli, bu istiqamətdə atıblar, iki istiqamətdə silahı. O, Ukrayna ordusuna, necə deyərlər, hücumuna təsir etməyibdir. Qardaşa, indi son dəqiqə məlumatlar da gəlir və gəldik atacağım. Hələ ki, burada bizim məlumatlarımız qaldı deyəsən, ona qayda, o istiqamətə qayda. Dəyərlən vətənən burada Makronu dedim. Deməli, gün ərzində Rus ordusunun ölən əsgərlərinin sayı 980 olubdu. Ölən katsapların sayı, katsap deyəndə hansı qüvvələri nəzərdə tutur bilməm, 215 də oradan ölən olubdur. Hərbi texnika, 17 tank, 24 zirehli maşın, 19 artilleriya, 1 MLRS, 37 PUA, 7 qanadlı raket, 33 ədəd avtomobil avadanlığı, 2 ədəd texnika bir gün ərzində məhv edilib. Berdiyansk istiqamətində morqun ətrafını bağlayıblar. Morq dolu meyitdir. Meyitləri qoymağa yer yoxdur. Bağlayıblar. Keçək burada. Köpək balığı, o yediyi Rus var idi, hansı ki Misirdə yemişdi. O köpək balığını tutublar. 23 yaşlı Vova Popovu deməli, onun qarnını yarıblar, köpək balığını qarnından çıxardıblar. Başı və qolları qarnından çıxıb köpək balığının. Qalan hissəsində tapıb dəfn eləyiblər o Rusu. Milyonçu Rus idi də. Yəni, imkanlı Ruslar qaçıbdır, kasıbı ölür. Burada Şaygu demişdi ki, iyunun birindən könüllülər, bütün nə biləm, Wagnerçilər, hamısı Rusiya Federasiya Silahsız Qüvvələrlə müqavilə imzalanmalıdır, tələb olunacaq, nə biləm, nə olacaq, nə qaracaq, PMC-lər, Wagnerin də rəhbəri dedi ki, pox yer gələt edir, olunmayacaq. Belarusiya Rusiyaya hər saatda 130 ton sursat ötürür. Belarusiya silah zavodları hər saat başı bir saat ərzində 130 tondan çox silah ötürür Rusiyaya. Ona görə Lukashenkonun nə gəzirdi dəllərdə, götü gəzirəllərdə pis günə qoyacaqlar. Ukrayna ordusu Zaporoji vilayətində taktiki uğur əldə edibdir. Müharibə Araşdırma İnstitutu, məsələn, Lugansk vilayətində 4-5 istiqamətdən güclü hücum gedir. Zelenski səhər saatlarında nə dedi Zelenski? Bir kəlmə söz dedi, az dedi, saz dedi. Rusiya hiss edir ki, vaxtına az qalıb, yəni sonuna az qalıb. Zelenskin səhər dediyi söz. Katsa abracaya, baxaq ki, burada gözəl bir, burada bir dənə də nə geçək? Katsa raketi gəyəsi belə vuruldu. Gecək burada bir dənə kadr vardı, ləzzətli kadr. Bir dənə ləzzətli Ləzzətli bir kadr var idi, onu sizə göstərmək istəyirdim. Mən onu axtarıram indi hal-hazırda. Buydu mu? Görün, buydu mu? Buydu mu? Baxaq. Bir kadr var, onu sizə təqdim etmək istəyirdim. Baxaq. Baxın. Burada rusların şeylərini ələ keçirirlər. V yazılan texnikalar, spesnazıq sayılır onların V yazılanlar. V xüsusi təyinatlardır. Vunatrini vayskada, belə deyək, hazırlıqlı vayskalardır. Amma o bizlər, əzəmətdir. Bu kadr idim, qoy görüm. O bir gözəl kadr var idi. O minamiyotların azadlanda işləyirdi, qəşək kadr idi. Onu tapsam sizə göstərərciydim. Çox gözəl bir kadr. Ev yox, indi baxarıq yenə də baxarıq. Hə, bunu da dəyərləmədən bircə dəqiqə o kadra da baxaq, bu son dəqiqə bəylər məlumatını da göndərsinlər, onu da sizə verək.
Çox güman ki, efiri bitirək, keçək o bir sefirə, o bir efirimiz də maraqlı olacaq. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, 5 nəfər yoxsa 13 nəfər dünyasını dəyişibdi Ukrayna tərəfdən o sel fəlakətində. Bu nə Rusiya? Sel fəlakətində dünyasını dəyişib. Keçə bağa görə o kadrı mən axtarırdım tapam sizin üçün. Yox, bu tərəfdə taparıq. Hə, dəyərli, çünki gözəl bir spesnazın gedişi var idi. O gedişi mən sizə göstərmək istəyərdim. Gözəl şəkildə bir hücum əməliyyatı idi. Belə deyəsən, budur, qoyun görək. Buydu mu? Yox, yox, bu deyil. Buralarda olmalıdır. Buydu mu? Bu da... Hə, bu da deyil. Hə, dəyərlən vətənlərin, dəyərli soydaşlar, Macronun bu hərəkəti ləzzət elədi. Macron ümumiyyətcə elə deməkdən çox İranın birbaşa prezidentinin qulağını çəkib, deyib ki, səni minərəm deyir bir də şey eləsən. Budur, budur deyən kadr. Tapdım, göstərim sizə. Görün mü? Ya, bu ona oxşuyur, o deyilmiş. Bilən, baxıram olmasa, dəyərli soydaşlarım, Rusiyanın da beli qırılır, anası mələr qalıbdır. Anası mələr qalıbdır. Bacı, buradadır mı? Burada Wagner'in komandiri danışır, deyir ki, qələt eləyir. Burada, bacı, bu kadrdadır mı? Salam, əziz Azərbaycan. Yo, bu kadrda Aqsaqqal danışır. Buradadır bəlkə də. Aha. Hə, buradadır deyəsən. Bu təzə kadrdır, amma o deyil. Təzə kadrdır, amma o deyil. Yəni, başdan ləzzətdir buna bax. Gəlirlər. Həmlə qrupu. Həmlə qrupu gəlir. Texnika ilə gəlir. Düşmən oradadır. Qarşıda və bunlar da tökülür maşından baxın. Ruslar oradadır, görürsünüz. O da vurdular, onu çabalayır orada. Bir Rus da buradadır, o bayraqlarını görürsünüz. Bir Rus da oradadır, o da qaçırlar, baxın. Gedirlər ona, üçü də qaçır ona, bak, üçü də qaçır, girir ora. Görürsünüz, qaçdılar, gəldilər, girdilər bura. Girdilər bura, qaçdılar. Onlar da orada öldürdülər. Görürüz, 5 dəqiqə həll elədilər söhbəti. Əzizən vətənlərin bir böyük ərazini götürdülər. Deməli, burada o kadrı sizə təqdim etsin, qəşəng olardı. Görün bu kadrdadır mı? Ya, burada rusların qaçışını göstərir. Ebi yox, ebi yox. Aha. Bəlkə də bu kadrdadır, baxaq. Ya, burada da. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, son dəqiqə xəbərlərindən gələn yoxdur mu? Yoxdur artıq. Dəyərli vətənlərim, deməli, burada yayımı bitirirəm. Keçirəm indi hara, 7 dəqiqədən, 6 dəqiqədən sonra yayımımız başlayacaq. Haqsızlığa susma kanalında çox gözəl mövzulara toxunacağım. İlham Əliyev kənd təsərrüfatını bitirdi. Bütün kəndçiləri, rayonlar, şəhərləri, daha doğrusu rayon və kəndçiləri məhv elədi İlham Əliyev. Bu barədə danışacaq. Müəyyən gözəl mövzularımız var, orada danışacaq Haqsızlığa Susma kanalında, ədəti zəhlərdə qəbul edəcəm və görürsünüz ki, hər axşam elə də bu vaxtı dəyişməyəcəm, açıq deyirəm, hər axşam hamı eşitsin,
20:00 Avropa vaxtı, Bakı vaxtından 22 saat 10-da, Bakı vaxtından saat 10-da hər axşam burada biz Ukrayna xəbərlərini verəcəyik. Amma 21:00-da, yəni Bakı vaxtından 23:00-da, yəni axşam saat 11-də Haqsızlığa Susma kanalında OBS yayımız. Ukrayna xəbərləri burada, hər gün burada, o tərəfdə Azərbaycan və digər ölkəmizə təsir edən qüvvələr, ölkə daxilində, ölkə xaricində gedən proseslər orada xəbər verəcəm. Bu yayım nə üçün idi? Ukrayna xəbərləri üçün idi. Hamınızdan xahiş edirəm ki, bir dənə bəyənmə düyməsini basın və keçin, deməli, və keçin hamınız Haqsızlığa Susma kanalına. İndi Haqsızlığa Susma kanalında da son bugünün xəbərləri idi. Dünənkini də dünən çatdırmışam. Sabahınkini də sabah çatdıracam. Mən dünənki xəbərini bugün verməmişim. Və yəni, dəyərli vətənlərim, dəyərli soydaşlarım, indi ola bilər o bir kanalda dolanda son dəqiqə xəbəri gələndə onu da çatdırıram sizə. Və kimsə yayımın vaxtını bilmirsə, məsələn, yayımı tapa bilmirsə, orada adminimizlə paylaşıbdır linki. Yayımımız 5 dəqiqədən sonra Haqsızlığa Susma kanalında başlayacaq. Burada sağ olun, keçin Haqsızlığa Susma kanalına.